Bax, şah çəkilirdi. Şah, bu neçədir? Bu stəkanı var 3 manat. Aha. Beləsi var 2 manat, sadəsi var 1 manat. Amma ən kurutu 3 manatdır. Üçün çəkilir. Bizə bir dənə zəhmət olmasa ən kurutu ver də. Sonra qarışığı var, halsızdır və yorğunluğun birinci dərəcəsi. Bütün bitkilərin qarışığı. Aha, o da hansıdır bəs? O neçədir? 2 manat. Отлично. Красота. Уф. Раз. Это туда. И один горшок тоже. Хаму хош пахтолся. Немножко попадает в нос. Это все. Чтобы не чихнуть. А это горшок. Чая гатылар буну? Эстесен гара чай атарсан бир дана. Бир дана, бираз. Супер. Халсыздык, йоргунлук. Пожалуйста. Все, bu bəsdir elə bizə, biz xoşbaxt olarıq. İnşallah. Bu isə nə üçündür? Ha, var, mürəbbə. Bəli, ağ gilasdır. Hı-hı. Qoz ləpəsi. O neçədir? Bunlar var 10 manata. Aha. Meşə malinası. Bu çay tikanı. Bu meşə 10 manatdır da. Bəli, bəli. Aha. Beş. Всё, sağ ol. Doşab da var da. Ha, okey. Всё. Çox sağ ol, спасибо. Aha.